İlahə İbadova, hər kəsin xalq ulduzundan tanıdığınız bu müğənni artıq şov aləminə üst tutub. O, indi nəinki xalq mahnıları, hətta estrada mahnıları da ifa edir. Bəlkə bir çoxlarınız deyəcəksiniz ki, bu bir reklam xarakterli PR-dır. Bunu biz yox, qoy ondan yaxşı özü sizə desin. Xalq ulduzunun seçilən siması İlahə İbadovaya diqqət. Bir gün mən tam fərqli bir İlahəni görürüm. Elə deyim. Estradaya üst tutan İlahə gələr gəlməz bir çox şov həmkarlarına öz iradını bildirdi. Bir neçə konsert verməklə, kimlərləsə duet oxumanın bu sənətin şah zirvəsi deyil. Səhnədə özən o qədər güya səmim aparılır. Amma bir tamaşaçının yanına keçəndə, xalqın içində olanda elə bir sifətdə sifət eləyirlər ki, onlara belə baxırsan ki, Efirdən bu ona söz atır, o buna söz atır, hətta bir də görsünüz, saç yoldusundan çıxırlar. Qalma-qalı açıqlamalarına davam edən İlahədən həmkarı Gülayı soruşduq. İllərdir küsülü olduqları deyilən bu iki müğənni görəsən barışıb. Yəni, ümumiyyətlə o insan haqqında danışmaq istəmirəm. İnsanla bir sözümüz çəp gələ bilər. Qıraqdakılar sözü, söhbəti yaymasa, valla dəyərsiz söz söhbətlərdir. Bir müddət hər kəs İlahənin boşanma xəbərindən danışdı. İbadova görəsən, yenidən ailə qurmaq istəyir. Ola bilər zamandır. Məsələn, məni sevən İlahə İbadova kimi sevməsi lazım deyil. Birinci dəfə gedib boşananda o qədər qınan olursan. Amma ikinci dəfə ailə qurub ayrılsan, onu demirlər ki, ikinci də bəxtə gətmək. Deyirlər, demək İlahə pisiymiş. Bu insanları başa salmaq olmur ki, tutuşmursan. İlk həyat yoldaşından barışmaq kimi bir şey olur. Yox, qəti fikirləşmirəm. Özün günahkarsın. Bax belə, bu da açıqlamaları ilə şov meydanına addımlayan növbəti məşhur İlahə İbadova.